Müdafiye Nazirliği avqusunun 7-si saat 20:40 radələrində yangın baş veren əraziyə alovu söndürmək məqsədi ilə gələn yangın söndürmə maşınına Azərbaycan ordusunun bölmələri tərəfindən güya ateş açılması barədə Ermənistan mətbuatının yaydığı məlumatlara aydınlıq gətirib. Müdafiye Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki Qaybalı yaşayış məntəqəsi tərəfdə Dağətəyə ərazidəki quru otlaq sahəsində saat 18:00 radələrində başlayan yangın bu istiqamətdə hündürlükdə yerləşən bölmələrimiz tərəfindən vizual müşahidə olunub. Yangının genişlənməməsi və vaxtında söndürülməsi məqsədi ilə Rusiya sülh məramlılarına dərhal məlumat verilib. Bildiririk ki, bu istiqamətdə xüsusilə də yangın söndürən maşına bölmələrimiz tərəfindən güya ateş açılması barədə qarşı tərəfin yaydığı məlumat yalandır və belə bir fakt Rusiya sülh məramlıları tərəfindən də qeydə alınmayıb deyə Müdafiə Nazirliyindən bildirilib.